ən yaxşı əsərlər ya gəlib bizim evimizdə olsun, ya da muzeylərdə olsun. Dördülə yaxındır ki, biz fəaliyyət göstəririk. Bu 4 ildə sözsüz ki, bu təcrübələrdir, yəni zəhmətdir. Bu illərin, yəni illər özü bir çox hansısa bir məsələləri həll eləyir. Çünki bu bədii keramika sahəsində çalışırıq. Bu Gilabi Seramik sırf bədii keramika ilə məşğul olan bir istehsalat sahəsidir. Biz çalışırıq ki, indiki dövrün müasir tələblərini uyğunlaşdıraq və insanların görmək istədikləri və bizim onlara çatdırmaq istədiklərimizi çalışırıq, həkk eləyik. Yəni, keramika dedikdə o böyük bir anlamdır, geniş bir məfhumdur. Hər bir məmulata bir sənət əsəri kimi baxırıq. Bunun əl işi olduğuna görə bizim məmulatlar daha çox bədiliyini özündə xarakterizə eləyir. Çünki burada bunu işləyən rəssamlar, yəni bunun ikincisini təkrar yox, ona yaxınlaşdırırlar. Sözsüz ki, bu indiki zamanda istehsal elədiyimiz məmulatlar qədim keçmişə söykənirik. Yəni biz burada çalışırıq ki, keçmiş bizə qədərki ənələri Azərbaycan keramikasında, Azərbaycan bədii keramikasının yəni orta əsrlər, ilk yəni orta əsrlərdə olan ənələrdən bəhrələnirik. Çünki o bütün o əsərlər bizim tariximizdir, bizim mədəniyyətimizdir. Mingəçevirdə, Bərdədə, hətta belə Şəmkirdə bizim o mərkəzlərimiz olub ki, hansı ki, Cənubi Azərbaycanda, Marağada, Təbrizdə, yəni memarlıq abidələrində olan kaşı bəzəkləri özü ilə göstərir. Çünki onlar düz inşa, belə memarlıq keramikasına aid olsa da, yəni eyni dövrdə məişət keramikası da bilavasitə inkişaf edirdi. Lap qədimə getsək, ibtidai dövrdən, yəni mən həmişə vurğulayıram ki, odun yaranmasından sonra artıq keramika başlayıb inkişaf etməyə. Ülvi demək olar ki, Gilabinin ilk əməkdaşlarından deyə onu bilər. Yəni özü rəssamlı akademiyasını bitirib, yəni mənim də şəxsən tələbəm olub, indi də bir yerdə çalışırıq. Bu tezə də həm ki, çıxartmışsın vəbşəyə yoxsa? 2-ci ilə çıxardıram, biz zədələni. Baxın, lektör eləyəcək formasını. Bunu? Belə fikirləşir, görək almaq. Bunu da oradan, litiyo ilə sonra necə çıxar? Litiyo ilə sonra çıxacaq. Litiyo ilə sonra... Profka atsam, arxasını çıxar. Hə, litiyo eləyib çıxartmaq. Profka ilə. Təbiətdən çıxan gillər müxtəlif rənglərdə təsadüf eləyir. Yəni, müxtəlif sarımtıl, yaşılımtıl, göyümtül gillər var. Hətta biz Gilabi adlandırdığımızda, yəni Abşeronda istifadə olunan bir termindir. Yəni, bentanit gillər növlərinə aid olan Gilabi növüdür ki, yəni o daha çox yağlılığına görə bizim o keçmişdə Abşeronda onu bir Yəni, Yunanda əllərini, yəni həmən o gillərlə gərdir. Çünki quyular qazılardır. Quyular qazılarında o qatlarla o gillər çıxardı. Onunla da demək olar ki, bizim o nənələ babalarımız elə istifadə edirdilər. Əvvəllər deyədi, əgər bir qabın bir çatı varsa, onu da atardıq. Yəni, onu da oradan düzəlirlər. Əgər orada bir şirəsində çat varsa, artıq onun materialla təması var qidanın. Ona görə onu istifadə etmək olmaz. Burada hər hansı bir çalışan rəssamların, yəni bu komandanın üzvünün əl işidir. Burada mən əgər buna bir rəhbərlik eləyirəmsə, ancaq mən tək mümkün deyil ki, burada çalışan komandanın, belə də hər bir üzvünün burada zəhməti var.
Biz torpaqdan yaranmışıq, torpağa da qayıdacağıq. Bu insan torpağın belə deyə də istiliyini, torpağın enerjisini hər zaman hiss eləməlidir.